Karantin rejimi qaydalarında yumşalmalardan sonra insanların arxayınlaşması koronavirusa yolxanların sayının artmasına səbəb olub. Mütəxəssislər belə hesab edir. Novruz bayramı ilə əlaqədar tətil günlərində son dərəcə ehtiyatlı olmağı tövsiyə edirlər. Əks halda bayramdan sonra sərt məhdudiyyətlər qaçılmaz ola bilər. Günü gündən artan statistika ve ülkede koronavirusun Britaniya ştamının aşkarlanması vəziyyətin daha kritik həddə çatdığını göstərir. Millet vəkili həkim Rəşad Mahmudov deyir ki, bu cür vəziyyətdə ülkede karantin rejimi tək ictimai nəqliyyatın işləməməsi ilə davam etməyə bilər. Bu rəqəmlər bu şəkildə artıma gedərsə yenidən Azərbaycan səhiyyəsi və ümumiyyətlə ölkəmiz, dövlətimiz çox çətin məqamlardan qarşılaşa bilər. Hər bir ölkənin milli səhiyyəsinin bir resursu, bir həddi və dayanma gücü var. Bu sadəcə texniki avadanlıqlar və yaxud xəstəxanadakı çarpayı və yüksək texnolojik xidmət verən cihazların gətirilməsi ilə əlaqəli deyil, həm də insan resursları ilə əlaqəli bir hadisədir. Bugün yenidən əgər biz koronavirusun yoluxması nəticəsində yataq çarpaylarının doluluğuna üz-üzə qaldığımız zaman insan resurslarının tükənməsinə və eləcə də COVID-lə mübarizədən başqa non-COVID xəstəliklərdə də tibbi xidmətin keyfiyyətinin var olandan daha aşağı düşməsinə zəmin yaradırıq. Artıq dünya bir ildən çoxdur ki, sərt karantin rejimində koronavirusla mübarizə aparır. Hətta qardaş Türkiyədə aylardır ki, həftənin bazar günləri küçəyə çıxmaq qadağası hökm sürür. Virusa yolxanların sayı kəskin artarsa, bizim ölkədə də yenidən sərt qadağaların tədbiqi qaçılmaz ola bilər. Deməli, vəziyyətin bütün situasiyalar üzrə dəyişməsi biz vətəndaşların özündən asılıdır. Maskanı doğru istifadə edək, yararsız maskalardan istifadə etməyək, ara məsafəsini gözləyək, gigiyena qaydalarına əməl edək və peyvəndəmə prosesinə sürətlə, belə deyək ki, qoşulaq ki, zamanda nə qədər əgər qısa müddət ərzində insanlar peyvənd olmasalar, gələcəkdə də virusun ötürmə zəncirini qırmış hesab olur. Hər kəs bayramı öz ailəsi daxilində keçirsə və çalışsa ki, digər insanlarla ünsiyyəti minimuma indirsin, təbii ki, biz də virusun da ötürmə qabiliyyətini minimuma indirmiş olarıq. Vəziyyəti həm də koronavirusun yeni mutasiya olunmuş növlərinin meydana çıxması qəlizləşdirir. Koronavirusa yoluxan şəxsin yenidən bu virusa yoluxmasına gəlincə, Vasif Əliyev deyir ki, qanda antitellərin miqdarı azaldıqdan sonra bu mümkündür. Aytin Əhmədova, Şəhriyar Əhmədli, ATV Xəbər.